Avtobuslarda tez-tez xoşa gəlməz hallar baş verir. Sərnişinlərin də marşrutlarda cibcirlərdən hər zaman qorunması mümkünsüzdür. Elə Maştağa sakini Gülçün Məmmədova 10 gün əvvəl 10 min manata yaxın pul və qızıl zinət əşyalarını 38 saylı avtobusda itirdiyini iddia edir. Ancaq öz səhlənkarlığının ucbatından. Deyərlər, qorxan gözə çöp düşər. Öz evində oğrular deyib, hər gün üstündə gəzdirdiyi pulunu və qızılını marşrutda aparmaq istəyib və orada da itirib. Amma məsələnin müəmmalı tərəfi odur ki, həmin marşrutda, həmin avtobusda, müşahidə kamerasında həmin sərnişini hələ ki tapmaq mümkün olmayıb. Paytaxt sakini Gülçin Məmmədova özünün və övladlarının müalicəsi üçün bankdan götürdüyü 5800 manat pul və özünə məxsus 4000 manat civarında qızıl zinət əşyalarını əl çantası ilə birlikdə 38 saylı avtobusda itirib. Övladları ilə birgə marşruta minən qadın qonaq etdiyi qohumunun evindən qayıdarkən çantasını itdiyini bilib. Onu qızıl əşyanı zadı sumkamda gəzdirirdim ki, dedim evdən çıxıram, nə olar, nə olmaz. Hər kəs də bilir, yəni məndə o boyda kredit çəkmişəm. Onu üstümdə ən etibarlı olaraq götürdüm. Amma düşən zaman unutub avtobusa bilmirəm, çəkdilərmi? Sürücülər isə bunun mümkünsüz olduğunu deyirlər. Çünki 38 saylı avtobusun demək olar ki, hər birində müşahidə kameraları quraşdırılıb. Müşahidə kameralarda, avtobuslarda sərnişinlərin başına gələcək hər hansı bir xoşa gəlməz hadisənin qarşısını almaqdan ötürü hesablanıb. Təəssüflər olsun ki, 38 saylı avtobusda 10 min manata yaxın qızıl və zinət əşyası itməsinə baxmayaraq, bu kameralarda köməkliyə edə bilmir. Hər hansı bir xoşa gəlməz hal baş verərsə, o kameralar vasitəsilə üzə çarmaq mümkündür. Maşru rəhbəri də bizə deyir ki, biz də axtarırıq, baxırıq, yəni kameraların hamısı deyirdi, işləyir, indi deyir, bir kamera işləmir. Zərər çəkən isə iddiasında israrlıdır. Deyir ki, həmin gün başqa avtobuslardan istifadə etsə də, onun vəsaiti məhz 38 saylı avtobusda uğurlanıb. Marşrut rəhbərliyi isə onun dediklərinin həqiqətə uyğun olmadığını bildirirlər. 38 saylı avtobus xəttinin təchizat üzrə rəisi Elnur Aliyev deyir ki, həmin xanım həmin gün bizim avtobusdan istifadə etməyib. Avtobuslarda elə bir görüntü yoxdur. Yəni, fakt bilmirlər, dəqiq deyə bilmirlər ki, hansı avtobusda olublar. Yəni, bizə məlumat verirlər ki, 17-20-də düşmüşük, minmişik avtobusa, sonra düşmüşük. Biz də baxırıq 17-20-də olan avtobuslara, yəni elə bir görüntü yoxdur. Kameralarına baxırıq, avtobuslarda yəni həmin sərnişinlər yoxdur, zərər çəkənlər. Görüntülər də Gülçin Məmmədovanın iddiasını təsdiqləmir. Belə ki, hadisədən sonra polisə məlumat verən zərər çəkən iştirakı ilə 38 saylı avtobusların müşahidə kamerasına baxış keçirilsə də, bugünə kimi bu xanımın həmin marşruta minməsi görüntüsü aşkar olunmayıb. Rəşad Vəkiloğlu, Rahib Səfərov, Space.